Salam deyirəm, əziz abituriyentlər. Bu gün sizə riyaziyyat test topusu 1-ci hissədən çevrə və dairə. Test topusundan testlərin izahları verəcəm. Vaxt itirmədən başlayaq testinin 1-ci sualına. Deməli, uşaqlar, görün, əvvəlcə çevrə ilə bağlı 1-2 dənə düstur var olar deyəcəm. Qeyd edin özünüzdə. Deməli, çevrənin diametri D hərfi ilə işarə olunur və 2 R bərabərdir. Bu 2 R radiusdur. Bu R buradakı radiusdur. D bərabər 2 R. Diametr 2 R. Sonra C bərabərdir 2 pi R. Çevrənin uzunluğu və yaxud da C-nin yerinə L bərabər 2 pi R yaza bilərsiniz. Sonra dairənin sahəsi pi R kvadratıdır. Bunu da qeyd edin. Və qövsün uzunluğu desə L bərabərdir pi r alfa bölünsün 180 dərəcə. Bu da qövsün uzunluq düsturudur. Qövsün uzunluq düsturudur. Bunları qeyd edirsiniz. Bir də ki, sektorun sahəsi pi r kvadrat alfa bölünsün 360 dərəcə. Sektorun sahəsi. Sektorun sahəsi. Bunları bilsəz, bəs eləyər məncə bu bölməni işləmək üçün. Deməli, birinci sualdan başlayaq. Deyir, diametri 8-dir. Diametri 8 cm-dirsə, çevrənin uzunluğunu tapmaq üçün uzunluq L bərabər 2 pi R-dir. L bərabər 2 pi R. Həmin bu diametr 2 R bərabərdir. 2 R bərabərdirsə, gətir bu 2 R-in yerinə, 2 R-in yerinə 8 yazacaq, vuracaq 8 pi. Bu qədər sadə oldu ya variant. Üçüncü sualda deyir, çevrənin uzunluq düsturu C bərabər 2 pi R. Oldu D variantı. Dördüncü sual, yenisidir. Beşinci suala baxaq. Deyir, uzunluğu L bərabər 16 cm olan vətər çevrənin mərkəzindən 16 cm məsafədədir. Çevrənin radiusunun uzunluğunu tapın. Deməli, uzunluq 16 cm olan deyirsə, L bərabər 2 pi R-dən 16-ya bərabərdir. Xısar varsaq, PR bərabərdir 8-ə. Deyir, çevrənin mərkəzindən 6 cm məsafədədirsə, uşaqlar, deməli 6 cm məsafədədirsə, bu 8-sə avtomatik. Biz gördük ki, bizim radiusumuz 8-ə bərabərdir. Buradan radius 8-ə bərabərdirsə və deyir ki, deməli, çevrənin mərkəzindən 6 cm məsafədədirsə, çevrənin radiusunun uzunluğunu tapa bilərik də. Radiusunun uzunluğunu tapa bilərik. Necə tapa bilərik? Bura 6, bura 8 isə avtomatik Pifaqor ədədlərinə görə burada oldu 10. Bu da olacaq çevrənin radiusunun tapılmasına aid. Deməli, uşaqlar, sizə bir dənə qayda deyəcəm. Onu qeyd edirsəz, bu sualı başa düşəsiniz. Uzunluğu 16 cm olan vətərdir. Vətəri çəkin, buradan bir dənə vətər çəkin, uzunluğu 16 cm-dir. Buradan da bir dənə diametr çəkin, radiusu dərbətdə. Çevrənin mərkəzindən 6 cm məsafədədirsə, yadınızda saxlayın. Çevrənin mərkəzindən çəkilən məsafə vətəri yarıya bölür. 16 cm-lik vətər 8-in 8 olacaq. Burada 6-dır. Və mən buradan, bax bu mərkəzdən, bura bir dənə xət indirsəm, bu həmin elə bu radiusdur. Bura 6, bura 8-sə görkəmli Pifaqor ədədlərinə görə bura da olacaq 10. Cavab oldu B variantı. Gördünüz nə qədər sadə. Radiusu R bərabərdir 4,5. Uşaqlar, radius 4,5 isə D bərabər 2-dən diametri tapacaq 9. B variantı qutardı getdi. Deməli, 9-cu sualı baxaq. Radiusu R bərabər 18. Çevrənin 60 dərəcəli mərkəzi bucağın qövsün uzunluğu L bərabər pi R alfa bölü 180 dərəcə. Hər şey yerindədir. Cət yaz. 18 alfanın yerinə 60 bölü 180. 60-a gedər. 3, 18-i 3-ə bölər 7, 6 pi. Cavablar Y variantı. Gördünüz nə qədər sadə. Baxaq, 11-ci suala eyni şeylərdir 11-dən. Deməli, bir dənə belə çevrə verib. Uşaqlar, bura B-dir, bura A-dır, bura 60 dərəcədir. Yadınızda saxlayın, çevrənin o mərkəzidirsə, bura da radiusdur, bura da radiusdur. Bura R, bura R-dirsə, deməli, bu bərabər yalnız üç bıçaqda oturacaq, bütün bıçaqlar bərabərdir. Bura 60, bura 60-dır, avtomatik bura da 60-dır. Bizdən nəyi soruşur? AU məsafəsi 5-dir. AU məsafəsi 5-dir, BO məsafəsi 5-dir.
AB məsafəsində 5-dir. Çünki bərabər tərəfli 3 bıçaq oldu. Cavab oxu D variantı. 12-ci suala baxaq. Deyir ki, hansı təklif doğru deyil? Çevrənin diametri onun radiusundan 2 dəfə böyükdür. Bax, diametri bərabər 2-yə. Həqiqətən görürük ki, diametri radiusundan 2 dəfə böyükdür. A düzdür. İstənilən çevrənin uzunluğunun öz diametrinə nisbəti, deməli, öz diametrinə nisbəti eynədə də bərabərdir. Aha. Amma bura baxın, çevrənin uzunluğu onun radiusunun uzunluğu ilə və çevrənin uzunluğu ilə bərabər 2 pi r və uzunluq radiusundan düz mütənasibdir, düz deyir. Çevrənin radiusunu 2 dəfə artırdıqda uzunluğu 4 dəfə artır. Baxın uşaqlar, radiusu 2 dəfə artıranda uzunluq necə 4 dəfə artsın? Kvadratik aslı deyil axı. Deməli oldu cavab D variant. Əgər kvadratik aslı olsaydı düzdür 4 dəfə artardı. Aha, fizika kurslarından bilirsiniz. Əslində bu sualı həll eləməyin. Baxaq 14-cü sual. 14-də belə bir sual verib. Deməli bu A'dır, bu O'dur, bu B'dir uşaqlar. Deməli, buradan belə bir çəkib xət. Deyir, B bıcağı 62'dir. Bura radiusdursa, əlbəttə ki, burada radius olacaq. Bu, həmçinin bu da radiusdur. Bura 62 isə oturacaq, iki bıcaqlar bərabər. 62, 62 nə qədər edir? 124. Bura nə qədər qalacaq? 124, 58-ə yəqin ki, bura qalacaq. Bir ACO məsafəsində. ACO məsafəsi. ACO-nu tapın deyir. ACO-nu tapın deyir. Tapaq da. Düz tapdıq da biz. 62 ilə 62, 2 ilə 2, 4, 6 ilə 6, elə də 12. 12, 58 yox. 56 edir uşaqlar. 56 edir. Deməli, bura 56-dırsa, ha? Avtomatik uşaqlar bura 56-sa, bura da 56-dır. Bura da 56-dır. Bizə nəyi soruşur? 14-də. Bizdən soruşur A, C, O məsafəsi. A, C, O-nun dərəcə ölçüsünü tapın. Tapın, deyir, tapaq. Deməli, uşaqlar, biz dedik ki, bura 56-sa, avtomatik bura da 56-dır. Yadınızda saxlayın, bura 56-sa, bura bunun yarısı 28 dərəcə. Deməli, cavab olacaq. 28. Hara getdi o sual? B variant. 14 oldu. B variant. Çox sadə. Çox sadə. İndi gələk 15-ci suala. 15-ci sual düzdürdü. Konsentrik iki çevrənin radiusları R1 bərabər 7, R2 bərabərdir 4, x, x qoyaq. Bu çevrələr arasında qalan halqanın qalınlığı isə 6 cm-dir. Qalınlıq H bərabərdir 6. Kiçik çevrənin radiusunu tapın, yadda saxlayın, yadda saxlayın, nə yadda saxlayın? H bərabərdir, böyük R-dən kiçik R-i çıxarsınız. 7-R-dən, 7x-dən 4x-i çıxanda 3x bərabər olacaq, H-ı 6x bərabər olacaq ki, kiçik çevrənin uzunluğu 2-ni 4-də vurasız edəcək 8, Y variantı. Bu düstürdü. H bərabər, böyük R çıxır, halqanın qalınlığı düstürdü. 17-ci suala baxsaq, bir çevrənin ən böyük vətərinin uzunluğu, yəni L bərabər 2 pi r-dir. Deyir, 2 pi r-dən o deyəcək 12 cm. Bu çevrənin radiusunu tapın. Çevrənin ən böyük vətəri ilə onun diametridir. Diametri 12-dirsə, 2 r bərabər 12-dirsə, r də bərabər olacaq 6. Uşaqlar cavab oldu A variantı. 19-cu suala baxsaq, 19-cu sualda nə deyir? 19-cu sualda deyir ki, buradan bir dənə belə çevrə çəkilib, bu belə, bura C deyir, bura O'dur, bura B deyir və eyni zamanda bura da A'dır. Deyir, çevrə üzərindəki ən uzaq nöqtəyə qədər məsafə, baxın uşaqlar, bura radiusdursa, bura da radiusdur. Çevrəyə ən yaxın, deyir ki, çevrə üzərindəki ən uzaq nöqtəyə, çevrənin üzərindəki, ən uzaq nöqtəyə qədər məsafə 18. Yəni, bu R, burada 18 minus X-dir. Deyir, ən yaxın nöqtəyə qədər məsafə isə 4-dür. Deyir, ən yaxın məsafə 4-dürsə, deməli, bura 4-dür. Deməli, bura 4-dür. Deməli, çevrəyə ən yaxın nöqtəyə qədər məsafə 4-dür. Aha. Deməli, belə demək istəyir. Uşaqlar, belə demək istəyir. Baxın, belə demək istəyir. Bu çevrəyə ən yaxın, ən uzaq nöqtəyə qədər məsafə, yəni bu üçünün bir yerdə cəmi şəkli belə çəkək də.
Seçim yerini seçsek tam başa düşünecek. A, B, burada C, burada oldu. Bura R, bura R, burada X'dir. Düzü mü? Aha. Deməli, bu R, bu R, bu R. Yəni, 2R plus X bərabərdir 18'e. Çevrəyə ən uzaq məsafə 18'dir. Bunu bildik. Deyir, ən yaxın məsafə isə 4'dür. Həmin bu ən yaxın məsafə nə olacaq? Çevrəyə ən yaxın məsafə AB olacaq da. Bura 4'dür. Bura 4'dürsə, deməli, 2R plus 4 bərabər 18, 2R bərabər 14, R də bərabər 7. Bizdən çevrənin radiusunu soruşurdu, oldu 7. 21-ci suala baxsaq. 21-ci sualda nə deyir? Deyir ki, buradan bir dənə AB vətəri çəkilib. Deməli, uşaqlar, deməli, diqqətlə qulaq assanız. Radiusu verib 7,5. Radiusu tam uzatsaq. 7,5 buradırsa, avtomatik 7,5 də bura olacaq. AB vətərinə qədər olan məsafə 4,5-dir. AB vətərinə qədər olan məsafə 4,5-dir. Deməli, uşaqlar 4,5 buranı verirsə, bu geriyə qalan məsafədə 3 olacaq. Deyir, AB-ni tapın. AB vətərinə qədər olan məsafəni verib bu qədər. 4,5. Buradan biz bir dənə radius çəkə bilərik də. Buradan radius çəksək, burada oldu 7,5. Düzdür mü? Burada biz x desək, x desək. Bura x isə, burada x olacaq. Çünki, deməli, bu hündürlük həmin AB vətərini yarıya bölür. Deməli, onda Pifagor ədədlərindən tapa bilərik də. 4,5 yazarım 9 bölü 2-nin kvadratı. Üstə gəlməsin, x-in kvadratı bərabərdir 15 bölü 2-nin kvadratına. Buradan x kvadratı bərabərdir 4'də 225, çıxılsın 4'də 81. X kvadratı bərabərdir 4'də 144, 225'dən 81 çıxanda 144. X də bərabərdir 12 bölü 2, cavab oldu 6. Buranı tapdıq 6, uşaqlar AB məsafəsi, yəni x 6'dırsa, burada x də yarıya bölünübdür. Bura 6'dırsa, burada 6 olacaq, cavab olacaq 12. A variantı. 21'də oldu A variantı. 23'de deməli. Deyir, 22'ye de baxa bilərdik. Çevrənin radiusu 10 cm'dir. Mərkəzdən 8 cm məsafədir. Vətərin uzunluğu onu tapın. Deməli, uşaqlar, bir dənə 22'ye baxaq. Deyir ki, çevrənin radiusu, radius çəkibsə 10, 10. Aha. Deyir, mərkəzdən 8 cm məsafədə olan, mərkəzdən 8 cm məsafədə olan vətərin uzunluğu. Buradan da bir dənə radius çəksən, burada ondur. Bura 6'dırsa, uşaqlar yadınızda saxlayın. Perpendikulyar çəkilirsə, vətəri yarıya bölür. 6-6, deməli, cavab oldu 12. 23'e baxsaq, 23'de nə deyir? Belə bir çevrə verib, belə bir çevrə verib. Buranı A verib, buranı B verib. Deməli, buradan belə bir xətt çəkib. Bura C-dir, bura oldu. Yadınızda saxlayın. Bura radiusdur, avtomatik bura da radiusdur. Deyir, AB məsafəsi 6'dır. AB məsafəsi 6'dır. Və deyir ki, A, O, B. A, O, B uşaqlar 120'dir. 120'dirsə, bu bərabər yanlı 3 bıçaqdır. Bərabər yanlı 3 bıçağın təpəsindən çəkilən, təpədən çəkilən, deməli, bu elə bir ki, görürdüyümüz kimi, buradan belə çəkibsə, bu hündürlükdür. Bu hündürlükdür. Və hündürlük bu tərəfi yarıya bölür. Yəni, burada x olur, burada x olur. Yadınızda saxlayın. Bura 60'dırsa, avtomatik burada 60'dır. Bura olacaq 30 dərəcə. Deyir, AB tərəfi 6'dır. AB tərəfi 6'dırsa, yarıya böləcək də uşaqlar. Belə olacaq. Baxın, biraz şəkili geniş çəkeyim. Bunu x-lər üzərində yazdım. Deməli, bura 3 olacaq, bura 3 olacaq. Səbəb həm təpədən çəkilən hündürlük, həm dəmbirən, həm də mediandır. A, C, B. Deməli, burada radiusdur. Biz dedik ki, burada 60 dərəcədir, burada 30 dərəcədir, burada 30 dərəcədir, burada 60 dərəcədir. Deməli, 60 dərəcəli bıçaq qarşısındakı katet, digər katetin köküçmüşsüdür. Deməli, bura köküçüymüşdür uşaqlar. Bura köküçüymüş, köküçü, köküçə vuranda 3 eləyibdir. 30 dərəcəli bıçaq qarşısındakı katet, hipotenuzun yarısı, deməli, 2 köküçü də bunun radiusudur. Radiusu 2 köküçü tapdı ondan sonra, bizdən deyir, AB vətərinin mərkəzdən məsafəsini tapın. Hə, mərkəzdən məsafəsi nə qədər olacaq? Əlbəttə ki, mərkəzdən məsafəsini istəyir. Həmin bu məsafəni kökdə 3. Cavab olacaq kökdə 3.
25-ci suala baxsaq uşaqlar, belə bir çevirə bilib. Belə bir çevirə bilib. Deməli diqqətlə qulaq asaq. Bura C-dir, bura A-dır, bura da B-dir, bura 90 dərəcədir. Çevrənin mərkəzindən 6 cm və 8 cm məsafədə olan AB, yəni 6 cm buradır, 8 cm də buradır. Buradan bir dənə diametr çəksəm, buradan da bir dənə diametr çəksəm, buradan da bir dənə diametr çəksəm, radius çəksəm, bu radiusları birləşdirəndə bura 6, bura 8, avtomatik 5, 5 olacaq da 10-dur. Deyir ki, bizdə nə soruşur? Çevrənin radiusunu tapın. Uşaqlar, yadınızda saxlayın. Yadınızda saxlayın. Nə yadınızda saxlayın? Çevrənin radiusu 10 olacaq. Çevrənin radiusu 10 olacaq. Səbəb nədir onun olmağında səbəb? Çevrənin radiusu 10 olacaq. İndi keçək 27-ci suala. Deməli, 27-ci sualda nə deyir? Bir dənə çevrə çəkib. Deyir ki, AB qövsünə söykənən, AB qövsünə, AB qövsünə söykənən daxilə çəkilmiş bucaq pi böl 4-dür. Daxilə çəkilmiş bucaq, yəni 45 dərəcəyə bərabər. 45 dərəcədirsə, AB qövsünün uzunluğunu tapın. Həmin bu qövsün daxilə çəkilmiş bucaq, biz mərkəzi bucaq çəkdik. Daxilə çəkilmiş bucaq, uşaqlar yadınızda saxlayın. Baxın, budur. Bura 45 dərəcədir. Bura 45 dərəcə avtomatik. Bura 90-dır. Biz də bilirik ki, qövsün uzunluğu pi, r, alfa bölü 180 dərəcədir. Pi-ni yazdıq. Radiusun yerinə 6, alfanın da yerinə 90 bölü pi, r, alfa bölü 180 dərəcə. Son 180-ə gedir ki, 6 pi-ni 2-yə böləndə yer 3 pi. Cavab olar 27-ci sualda. Cavab olar B variantı. İndi baxaq. 29-cu sual. 29-da maraqlı sual tiplərindən biridir. Deməli, 29-da nə deyir? Deyir ki, radiusu 13 cm olan radiusumuzu çəkək. 13. Çevrənin diametrinə müxtəlif tərəflərdə uzunluqları 24, bir də 10 cm olan 2 dənə 24-dürsə, aha, 2 paralel vətər çəkilmişdir. Bu vətərlər arasındakı məsafə, məsafə deyirsə, vətəri yarıya bölür. Deməli, 12 bura olacaq, 12 də bura olacaq uşaqlar. Buradan bu xətti çəksəm, bura da olar da radius. Bura 13, 12, avtomatik görkəmli pifagor ədədlərinə görə bura da olar 5. Buradan da bir dənə hündürlüyü indirsəm, bura 10 idi, 5, 5 olar uşaqlar. Buradan da bir dənə çəksəm və yaxud da yine buradan bir dənə çəksəm, bura 13-də, bura 13 olar, 13, 5, avtomatik bura olar 12, 12-nə 5 deyir. Həmin bu soruşduğu vətərlər arasındakı məsafəni 12-nə 5 deyir, 17. Cavablar A variantı. Cavablar A variantı. 30-cu suala baxaq və yaxud da 31 eyni şeylərdir. Radiusları 7 və 5 cm olan 2 dənə çevirədir. 2 dənə çevirə. Xaricdən toxunurlar. Deməli, radiusları 7 uşaqlar. Radiusları 5, 5, 7, 7. Deyir, bu çevrələrin ortak nöqtəsindən keçməyən. Bu çevrələrin ortak nöqtəsindən keçməyən. Aha. İkidən ortak toxunanlar çəkilmişdir. Baxın, belə ortak toxunanlar çəkilibdir. Həla. Həm bu məsafəni də birləşdirsək, biz bilirik ki, buradan bu xətti çəksək, deməli, bura olacaq 90 dərəcə. Radius toxunana perpendikulyardır. Buradan da yenə həmçinin eyni qayda 90 dərəcə. Bura 5-ci avtomatik, bura da 5-di. Bura da 5-di. Bura 7-ci avtomatik, bura da 7-di. Bura x desək, bizə nə soruşur? Deyir ki, bu çevrənin ortaq nöqtəsindən keçməyən ki, ortaq toxunanlar çəkilmişdir. Bu toxunanların kəsişmə nöqtəsindən böyük çevrənin mərkəzi, toxunanların kəsişmə nöqtəsindən böyük çevrənin mərkəzinə qədər məsafəni tapın deyir, tapın deyir, tapaq. Deməli, nədən istifadə edəcəyik? Burada biz oxşarlıqdan istifadə edəcəyik. 90-ın qarşısındakı x plus 5-in, 90-ın qarşısındakı x, deməli, x 5-nə 5, 10, 17, x plus 17 bərabərdir. Alfanın qarşısındakı 5-in, alfanın qarşısındakı 7-yə nisbət. 7x, P
plus 7 5'in 35 beraberdir 5x plus 85. X beraber 85'den 35 50 x beraber oldu 25'e. X'i tapdıq uşaqlar 25. Bura 25 isə deyir ki, bu toplumların çeşmə nöqtəsindən böyük çevrənin mərkəzinə qədər bura 25 isə 25 ilə 5 30 35 42 42. Üstünə 7 gələndə elədi 49. Elə bizdən nəyi soruşurdu? Yox. Deməli, görür nəyi soruşur? Kəşfmə nöqtəsindən böyük çevrənin mərkəzinə qədər soruşur. Mən elə bildim, tam soruşur. Deməli, 25 ilə 5, 30, 35 üstündə 7 gəldi, elədi 42. Həmin, bax, bura qədər olan məsafəni soruşur. Baxın, bura qədər. Bunu da cəmi elədi 42. Deməli, 33-cü sual eyni qaydada yazıq yenə də. Deməli, çevrənin diametrindən müxtəlif tərəflərdə, yəni sizin bu sualın eynisidir. Deməli, müxtəlif tərəflər uzunluqları 30 və 16 sm olan 2 dənə paralel vətər çəkilib. 30 isa yadınızda saxlayın. Deməli, məsafə deyirsə, məsafə vətəri yarıya bölür. 15 bura olacaq, 15 bura, 8 bura olacaq. Bu vətərlər arasındakı məsafə 23-dür. Həmin bu məsafə x burada 23 çıx x-dir. Deməli, nə eləyəsiniz? Çox sadə. Bura r deyəsiniz. Deməli, bura da r deyəsiniz. Çünki radiusudur. Deməli, nədən istifadə edəcəyik? Nədən istifadə edəcəyik uşaqlar? Deməli, x kvadratı üstə gəlinsin. 225, 15-in kvadratı 225, bərabər r kvadratı. Buradakı x 8-in kvadratı 64, plus 23 minus x-in kvadratı bərabərdir r kvadratı. Deməli, bunu açsaq 64 plus 23-in kvadratı 529, plus x kvadratı 220 çapıranda 46x bərabərdir. R kvadratı ilə R kvadratı bərabərdir. Siz bunları bərabərləşdirə bilərik. X kvadratı plus 225. X kvadratları hər tərəfdən isə deməli 64 529 ilə 64 9 4 13 6 8 9 593. 593 minus 46x bərabər 225. 46x bərabərdir. 593-dən 225 çıxar. 13-dən 5, 8, 7-dən 2, 5. Eləyər 258. 13-dən 5, 8. 13-dən 5-in 8-dən 2, 6. Daha doğrusu 368. 368. 368-i də 46-ya bölərik. Eləyər 368-i 46-ya bölsək, 46-ya, deməli, neçə dəfə düşəcək? Deməli, düşəcək bu 8, bizdə nəyə soruşur? Deyir, çevrənin radiusunu tapıq. Deməli, uşaqlar, biz x-i tapdıq 8, x-i tapdıq 8-də. Bura 8, bura 15-sə, 8 ilə 15, radius olacaq 17. Səbəb, çünki 8-in kvadratı 64 plus 15-in kvadratı 225 bərabər r kvadratısa, r kvadratı bərabərdir 289, r də bərabər 17. Gördünüz nə qədər sadə. Çox sadədir də, çox sadə. 36-ya baxaq. Deməli, 36-cı sualda belə bir şəkil verib, belə bir şəkil verib. Buradan belə bir toxunanları çəkib. Bunu O, Y, bura N, D, bura B, D, bura C, D, bura da A'dır. Uşaqlar, B, A, C 60 dərəcədirsə yadda saxlayın. Buradan belə, buradan da belə həmin bura radiusları çəkisək. Buranı da yarıya böləcək, burada təmbülən olacaq. Buranı da yarıya böləcək. Yəni, 30-30 bura olacaq, 90 dərəcədə bura. Avtomatik 60-60 da bura olacaq. Deməli, AO məsafəsi 24-dür. Yazıq, 30 dərəcəli bıçaq qarşısına çıxart edib, donuzun yarısıdır, radius olacaq 12. Radiusu tapdıq 12, bizdən BNC qövsünün dərəcə ölçüsünü soruşur, yadda saxlayın. Bura 120-dirsə, 120-dirsə, BNC qövsünün dərəcə ölçüsünü tapın deyir. Əslində tapmaq çox rahatdır. Deməli, niyə görə? Bura 60-60, 120-də düzdür uşaqlar. BNC-dən, yəni N-dən, N qövsündən 120-ni çıxıb,
2'ye bölsək, bərabər olar 30-30-60. N çıx 120 bərabərdir. 120, N də bərabər 240. Özüm uşaqlar. Birinci qövsünün dərəcə ölçüsü biz radius 12 tapmışıq da. Deməli, pi, r, alfa 240 bölü 180 dərəcə. 60-a gedər 3, 60-a gedər 4, 13-3-ə gedər 4. 4-4-ün 16 pi. Cavablar C variantı. 400 nə qədər sadə oldu. Deməli, uşaqlar 37-yə baxaq. Deyir, çevrənin diametri. Çevrənin diametri. Baxın, diametri çəkdim. Diametri vətərlə kəsişərək. Vətər də belə olsun da. Diametri vətərlə kəsişərək. Onu 3 və 7 cm parçalara ayırır. Çevrənin mərkəzindən vətərə qədər olan məsafə 90 dərəcə. 2 cm-dir. Yadda saxlayın. Yadda saxlayın. Əgər biz deməli, çevrənin mərkəzindən vətərə bir perpendikulyar indiririk, həmin bu vətəri yarıya bölür. Bura, baxın uşaqlar, ENC deyək, bura AB deyək. ENC-ni yarıya böləcək. ENC-ni yarıya böləcək. Niyə mənada yarıya böləcək? Deməli, olacaq ENC 10 idi. Yarıya böləcəkdir. Deməli, eləyəcəkdir 5-5. Onu yarıya böləcək. Eləyəcək 5-5 nisbətində böləcək. Deməli, 3-3-ə, bura 2 olacaq ki, 3 ilə ki, 5, bura da 5 olsun ki, 7 olsun da obşi məsafə. 2 ilə 5, 7. Deməli, bura 2, bura 2-dirsə, avtomatik bərabər yanlıqda 45-də, 45-də bura olacaq. Bura da 90 dərəcə idi, çünki məsafə deyirdi. Bizdə nə isə şu, iti bıcağın dərəcə ölçüsü olacaq 45 dərəcə. Gördüz, nə qədər sadə. 39-cu məsələ, deməli, 2021-ci ilin qəbul sualıdır. Bu məsələyə çox diqqətli olmaq lazımdır. Məsələdə çox diqqətli olmaq lazımdır. İndi görəsiniz nə qədər sadə olduğunu. A, B, C, burada D-dir. Deyir, adi məsafəsi 36-dır. Uşaqlar. Uşaqlar. Deməli, buradan bir dənə, mən buradan çevrənin, mən diametrini çəksəm, diametr həmin bu vətəri yarıya böləcək. Vətəri 12 veribsə, bura olacaq 6, burada olacaq 6. Bunu bildiyi aydın məsələdir bu. Aydın məsələdir bu. Deməli, uşaqlar, bu xətti, bu xəttə çəksək, birləşdirsək, həmin bu xət, yəni bu diametr, bu diametr elə bu həmin bu tərəfə bərabərdir və həmin də bu tərəfə bərabərdir. Və yadda saxlayın, sözümü nəyə gətirmək istəyirəm? Yəni, onu gətirmək istəyirəm ki, buradan, baxın uşaqlar, buradan, bura qədər olan məsafə, həm də bura qədər olan məsafə deməkdir. Deməli, AD-ni verib 36, AD-ni 36 veribsə, burada diametrdirsə, 18 buralaca, 18 də bura. Həmin bu diametrdirsə, deməli, burada 18 buralaca. Burada bir X desək, çevrədə belə bir düstur var. Deməli, A, B, C, D. A vur B bərabərdir, C vur D-yə. Həmin bax, bundan istifadə edəcək. X vur 18, bərabərdir 6 vurulsun 6-ya. X də bərabərdir 2-yə. Buranı tapdıq 2. 18 ilə 2 20-dirsə, həmin bu məsafə, baxın bu məsafə, həmin bax bu məsafəyə bərabərdir 20. Həmin bu məsafəyə bərabərdir o da 20. Bizdən nəyi soruşurdu? AB-ni soruşurdu, tapdıq 20. Gördünüz nə qədər sadədir. 41-ci suala baxaq. Deyir ki, radiusları 15 və 17 olan, radiusları 15 və 17 olan 2 dənə çevrə xaricdən toxunurlar. Deməli, kiçik çevrənin xaricdən toxunurlar. Əla. Deməli, uşaqlar, kiçik çevrənin A nöqtəsindən çevrələn mərkəzlərin birləşdirən parçaya paralel keçirilən toxunan böyük çevrəni B və C nöqtələrində kəsir. Böyük çevrəni B və C nöqtələrində kəsirsə, deməli, bura 15-dirsə, avtomatik bura da 15 olacaq. Çünki birinci çevrənin radius 15-15, bura da 17-17, düzdür. Buradan bir hündürlük indirsəm, bu 15 məsafəsi ilə bu 15 məsafəsinə bərabərdir. Bura 17, bura 15, avtomatik bura nə qədər qalar? 8.
Bu mesafe 17 ise bura kadar ne kadar kalır? 9. Bizde ne soruşur? B ve C yüklerini kəsir. Deyir ki, AB'ni tapın. Uşaqlar, AB ne demektir? AB ile bu mesafe demektir. Deməli, bura A'ydı. Burada B'ydi. Deyir ki, C nöqtəsində kəsir. AB vətənini C nöqtəsində kəsir. C nöqtələrində kəsirsə, deməli, həmin bu O1, bura O2, burada H'ydi da. Bizdən 15'dən 9, 24. AB tərəfini soruşur. Delədi 24. 24. Deməli, yəni gördüyünüz kimi çox sadə, primitiv suallardır. 43-cü sual. 43-cü sual sadə sualdır və qaydadır. Eğer 1 çıxılsın, eğer 2, O1 bərabərdir, O1, O2 olarsa, yadınızda saxlayın. Çevrələr daxildən toxunur. 1'ə gəldi 1. Həmin bax, bu yazılan ifadə var. Bu yazılan ifadə üstürdü. Bu yazılan ifadədə deməli, çevrələr kəsişirlərsə, baxın, bu ifadə doğrudur, əgər çevrələr kəsişirlərsə. Və R1 plus R2 kiçikdir, O1, O2 olarsa, bu zaman çevrələr bir-birinin xaricindədir və ortaq nöqtələri yoxdur. Ortaq nöqtələri yoxdur. Narahat olmayın, bunun ispatını kanalımda paylaşacağım. Baxıb sonuncu suala, deməli, sonuncu suala baxsaq, videonu bitiririk. Dərsimizi də bitiririk. Deməli, uşaqlar, A, bura B-dirsə, deməli, bura R, R, bura R, R, burada R1, R1 yazaq. Deyir, AB məsafəsi 12-dir. Uşaqlar, AB məsafəsi 12-dirsə, deməli, biz nə edəcəyik? Deyir, çevrənin uzunluqları cəmini tapın. Çevrənin uzunluğu L bərabər 2 pi R-dir. Biz radiusu tapmalıyıq. Radiusu da yadınızda saxlayın. Bu pi, bu pi. Bu 2, deməli 2R, üstə gəlsin 2 dənə balaca R, üstə gəlsin balaca 2R, 1, bərabərdir nəyə? 12 deyir də 12-yə. Hər tərəfi 2-yə bölsək, R, üstə gəl R, üstə gəl R, 1 bərabərdir 6-yə. Bizdən çevrənin uzunluqları cəmini soruşur. Çevrənin uzunluqları cəmi L bərabər 2 pi R-dir də. Bu, deməli, bu da olacaq R1 üstə gəl R2-də 2 pi vurulsun R1 üstə gəl R üstə gəl R1. Bu da çevrənin uzunluqları cəmidir. Çevrənin uzunluqları cəmi də olacaq 2 pi R1 üstə gəl R1 üstə gəl R1-in də qiyməti 6-dır. 2 pi-ni vuracağıq 6-ya. Eləyəcək 12 pi. Cavab olacaq 12 pi. Gördünüz nə qədər sadə. Bu qədər uşaqlar. Videonu bəyəndinizsə kanala abunə olmağı fikir